Anam mərasimində əvvəlcə şəhidin məzarı ziyarət olunub və ruhuna dualar oxunub. Sonra dövlət himni səslənib və torpaqlarımızın bütövlüyü uğrunda canını fəda edən vətən oğullarımızın xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Tədbirdə Göyçay rayon icra hakimiyyətinin başçısı Natiq Ağayev və başqaları çıxış edərək şəhid Rəhim Həmidovun necə qoçaq, igid, cəsur elə obaya bağlı oğlu olduğunu deyiblər. Qeyd edək ki, şəhid Rəhim Ehtiram oğlu Həmidov 1997-ci ildə Göyçay rayonunun Qaraxıdır kəndində anadan olub. İlk təhsilini Göyçay rayon Qaraxıdır kənddə orta məktəbində alıb. Ölkəmizdə 2-ci Qarabağ müharibəsi başlananda bütün igid və cəsur Azərbaycan oğulları kimi o da cəbhəyə yola düşür və qızğın döyüşlərə qatılır. Onun son döyüşü Xocavənd rayonu istiqamətində olur və Rəhim həmin döyüşdə qəhrəmancasına şəhidlik zirvəsini ucalır. Mən şəhidimizlə fəxr edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidimiz ölümündən sonra ölkə başçısının sərəncamları ilə vətən uğrunda Xocavəndin azad olunmasına görə və Füzulinin azad olunmasına görə medalları ilə təltif olunub. Aqil Əsədov, Elgiz Abdurrahmanlı, Dünya TV.